Uşaq yazıçısı Profesor Solmaz Amanovanın Qoçaq Ayı Balası və onun dostları kitabı Hans Christian Andersen mükafatına layık görülüb. Nağılda həm uşaqların, həm də intellektual ayı balası oyuncağının hissləri əks olunur. Qoçaq Ayı Balası və onun dostları uşaqlara xalqın adət-ənlərinə, məhəbbət və xeyirxahlıq hörmət hisslərini aşılayır. Kitab bütün məktəb kitabxanalarında Azərbaycan və ingilis dillərində mövcuddur. Qeyd edək ki, 1956-cı ildə Beynəlxalq Uşaq Kitabı Şurası Hans Christian Andersen mükafatını təsis edib. Bu, ədəbiyyat sahəsində çalışan müəllif və rəssamlar üçün ən nüfuzlu beynəlxalq mükafatdır.